Oktyabrın 20-sində Dövlət Statistika Komitəsində Ümumdünya Statistika Günü ilə bağlı mətbuat konfransı və statistik olimpiyadanın qaliblərinin mükafatlandırılması mərasimi keçirilib. Dövlət Statistika Komitəsinin əməkdaşları əvvəlcə fəxri xiyabana gələrək müstəqil Azərbaycanın banisi, xalqımızın ümumilli lideri Heydər Əliyevin əziz xatirəsini yad edib məzarı önünə əklil qoyublar. Görkəmli oftalmoloq alim akademik Zərifə xanım Əliyevanın da xatirəsi anılıb. Sonra Şəhidlər Xiyabanında Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçmiş qəhrəman vətən övladlarının xatirəsi yad edilib. Tədbirdən öncə Ulu Öndər Heydər Əliyevin komitənin foyesində ucaldılan büstü ziyarət olunub, önünə gül dəstələri düzülüb. Tədbiri giriş sözü ilə açan Dövlət Statistika Komitəsinin sədri Tahir Budaqov bildirib ki, Azərbaycanın da həm müəllif kimi qoşulduğu BMT Baş Assambleyasının 2015-ci il 3 iyun tarixli qətnaməsinə uyğun olaraq 5 ildən bir keçirilən Ümumdünya Statistika Günü ölkəmizdə də təntənəli şəkildə qeyd edilir. BMT-nin Statistika Komissiyasının 2025-ci il 4-7 mart tarixlərində keçirilmiş 56-cı sessiyasında BMT Baş Katibinin Ümumdünya Statistika Günü ilə bağlı təqdim olunmuş məruzəsinə əsasən bu əlamətlər gün cari ildə beynəlxalq, milli və regional səviyyədə hər kəs üçün keyfiyyətli statistika ilə inkişafa təkan verək şüarı altında keçirilir. Komitə sədri vurğulayıb ki, qlobal mütərəqqi təşəbbüslərə böyük önəm və töhfə verən Azərbaycanda Ümumdünya Statistika Günü ilk dəfə 2015-ci ildə təntənəli şəkildə qeyd olunmuşdu. Tədbirdə çıxış edən Azərbaycan Respublikası Elm və Təhsil Nazirinin müavini İdris İsayev Ümumdünya Statistika Günü ilə bağlı Dövlət Statistika Komitəsi tərəfindən gənclər arasında statistikaya marağın artırılması, onlar arasında statistik biliklərə malik istedadlı gənclərin aşkar edilərək həvəsləndirilməsi məqsədi ilə yuxarı sinif şagirdləri və ali məktəb tələbələri arasında keçirilən statistik olimpiyadanın xüsusi əhəmiyyətindən bəhs edərək belə tədbirlərin gənclər üçün statistika elmi, habelə ölkənin sosial-iqtisadi həyatında baş verən hadisə və proseslər haqqında daha geniş rəsmi statistik məlumatları əldə etmə imkanları yaratdığını bildirib. Statistik olimpiyadanın yekunlarına dair hesabat məruzəsi ilə çıxış edən Dövlət Statistika Komitəsinin sədrinin müavini, Təşkilat Komitəsinin sədri Yusif Yusifov qeyd edib ki, Olimpiyadada ümumilikdə 3355 nəfər şagird, 198 nəfər tələbə iştirak etmişdi. Statistik olimpiyadanın final mərhələsinə keçmiş tələbə və şagirdlərə sertifikat və hədiyyələr, olimpiyadanın qaliblərinə isə diplom və hədiyyələr təqdim olunmuş, xatirə şəkilləri çəkilmişdi. Daha sonra Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin 21 iyun 2025-ci il tarixli sərəncamı ilə təltif edilmiş komitə əməkdaşlarına orden və medallar təqdim olunub. Təltif olunan əməkdaşlar dövlət başçısına öz minnətdarlıqlarını bildiriblər. Sonda media nümayəndələrinin sualları cavablandırılıb.